Salam, hər vaxtınız xeyir olsun. Mən Həcər müəlliməm. Bugün sizlərə rayon Fənn Olimpiadasının məktəb turunun 10-cu sinif üzrə təqdim olunan tapşırıqlarının izahını vermək istəyirəm. Birinci sualla başlayaq. Eukaryot bir hüceyrədə zülal sintezi zamanı meydana gələn bəzi proseslər aşağıda verilmişdir. Eukaryotdur, yəni nüvəli bir hüceyrədir. DNT-dən məlumat RNT-yə genetik kodun köçürülməsi, məlumat RNT kodlarına uyğun antikodana malik nəqliyyat RNT-lərinin ribosoma amin turşuları daşıması, amin turşularının bir-birinə bağlanaraq polipeptid əmələ gətirməsi. Hansı proseslər nüvədə, hansı proseslər sitoplazmada baş verir deyə bizdən soruşur. Demək, biz bilirik ki, eukaryot hüceyrələrdə transkripsiya prosesi nüvədə, mitoxondridə, xloroplastlarda gedir. Translyasiya hissəsi isə sitoplazmada, mitoxondri və plastidlərdə gedər. Bizdən eukaryot hüceyrə istəyir, deməli bunun transkripsiyasını nüvədə istəyəcək bizdən. Ona görə məlumat RNT-nin sintezi, yəni genetik kodun məlumat RNT-yə köçürülməsi transkripsiya prosesidir ki, bu elə nüvədə gedəcək. Ona görə bir nüvədə olacaq. Məlumat RNT koduna antikodonun nəqliyyat RNT daşınması, nəqliyyat RNT-lərinin daşıdığı amin turşularının bir-birinə bağlanaraq polipeptidi əmələ gətirməsi bunlar artıq sitoplazmada gedir. Yəni translyasiya hissəsidir. Transkripsiya hissəsi 1, translyasiya hissəsi isə 2 və 3-dür. Deməli, 1 nüvədə gedəcək, 2 və 3 isə sitoplazmada. Buna görə də doğru variantımız olacaq A variantı. İkinci sual, insan orqanizminin bəzi hüceyrələrinin yaşama müddəti cədvəldə göstərilmişdir. Cədvəldə verilən məlumatlara əsasən aşağıdakı hansı fikri söyləmək mümkündür? Dəqiq fikir istəyir bizdən. Mədə hüceyrələri, eritrosit, dəri, leykosit, qaraciyər hüceyrələri verilmişdir. Eyni toxumaya aid hüceyrələrin yaşama müddəti fərqli ola bilər. Demək, eritrositlər birləşdirici toxumadır. Leykosit birləşdirici toxumanın hüceyrələridir. Qaraciyər epiteldir. Mədənin hüceyrələri dedikdə əzələ hüceyrələrini nəzərdə tutulur. Yəni, fərqli toxuma qruplarında fərqli yaşama müddəti var. Bu doğrudur. Məsələn, eritrositlər 120 gün yaşayır. Başqa bir qan hüceyrəsi olan leykositlər 3-4 gün yaşadılar. Deməli, eyni toxumaya aid hüceyrələrin yaşama müddəti fərqli ola bilər. 2-də A variantı bizim üçün doğru olacaq. Üçüncü sual. Hansı ekosistem kilocaul ile illik ən yüksək ilçin məhsuldarlığa sahibdir? İlçin məhsuldarlıq ümumiyyətlə produsentlərin hazırladığı məhsuldarlıqdır. İllik əcəl məhsuldarlıq yüksəkdirsə, deməli burada intensiv rütubət var, intensiv temperatur normadadır. Yəni az temperatur deyil, orta temperaturdur ki, bu da bizdə rütubətli tropik meşə olacaq cavabımız. Dördüncü sual, eyni laboratoriya şəraitində 3 petri qabına müxtəlif bakteriya növləri qoyulmuşdur. Hər qaba X kimyəvi maddəsi əlavə edilmişdir. Yəni 3 müxtəlif bakteriya növü var. Və bunlara eyni kimyəvi maddə, X deyə bir kimyəvi maddə daxil edilmişdir. Daha sonra qabda aşağıdakı hadisələr müşahidə olunmuşdur. M növündə qəfil ölümlər, N növündə bölünmələrin dayanması, P növündə böyümə və inkişafın olmaması. Yəni bu kimyəvi maddə bunların hər birinə fərqli təsir eləmişdir. Qeyd olunanlara görə aşağıdakı hansı mülahizə doğru deyil? P növünün ribosomları zərər görmüşdür. Böyümə inkişafı dayanıbsa, sözsüz ki, bunun ferment sistemi, enzim sistemi pozulmuşdur ki, burada böyümə inkişafı, yəni ribosomları zərər görüb bu kimyəvi maddədən. Ona görə zülal biosintezi dayanıb. Bu doğrudur. N növünün sentrosomları təsirə məruz qalmışdır. Dedik ki, N növündə bölünmələr dayanmışdır. Bakteriyalarda sentrosomlar heç yoxdur ki, təsirə də məruz qalsın. Yanlışımız elə B variantıdır. Digərləri isə doğru olacaq. Hansı proseslər nəticəsində hüceyrədə ATF sintez olunur? Hüceyrə tənəffüsü, replikasiya, Krebs sikli, transkripsiya, fotosintezin işıq mərhələsi, bir də qaranlıq mərhələsi deyə variantlar qeyd olunur. Hüceyrə tənəffüsü dediyimiz mitoxondrinin daxilində gedən parçalanmadır. Yəni qlükozanın parçalanmasıdır. Ən çox ATF elə buradan sintez olunur. Bu düz. Bir, yəni düz. Replikasiya zamanı ATF sintez olunmaz. Krebs siklində ATF sintez olunur, yəni mitoxondri daxilində parçalanmaydı.
Transkripsiya zamanı ATF əksinə sərf olunur. Fotosintezin işıq mərhələsində ATF hidrogenlərin membrandan keçməsinin nəticəsində sintez olunur. Buna görə də 5 də doğrudur. Qaranlıq mərhələsində isə glükozanın sintezi zamanı orada sərf olunurdu. Yəni 1, 3, 5 doğru variantımız olacaq A variantı. 6-cı sual, hansı mülahizə doğru deyildir? Yanlış olan fikri axtarırıq. Viruslar canlılara xas xüsusiyyətləri yalnız sahib hüceyrə daxilində biruzə verir. Məsələn, bir Petri qabı götürsək, onun içərisinə biraz virus əlavə etsək və hər növ qidalı maddə daxil etsək, virus burada çoxalmayacaq. Çünki onun çoxalması yalnız canlı orqanizmin bədənində gedir. Ona görə bir doğrudur, yəni A doğrudur. Virusların özündə maddə mübadiləsi və zülal biosintezi baş vermir. Əgər virus sərbəst isə özü maddələr mübadiləsi eləyə bilmir və zülal biosintezini həyata keçirdə bilmir. Məhz buna görə də parazitləyir, başqa birindən istifadə edir. Yəni, bu da doğrudur. Hüceyrəvi orqanizmlər iki növ nükleon turşularına malikdirlər, həm DNT, həm RNT-si var. Viruslarda yalnız biri vardır ki, bu da doğrudur. Ya DNT tərkibli virus olur, ya da RNT tərkibli. Sahib hüceyrənin ribosomunda kapsid zülalının əmələ gəlməsi üçün vacib olan məlumat RNT-nin sintezində virusun genomu iştirak etmir. Virusun genomu iştirak edir deyil, o özünə uyğun bir zülal sintez edir. Öz genetik kodu əsasında zülal sintez edir. Yanlışımız budur. Viriondakı nukleon turşlarının bir də kapsiddən ibarət olan viral hissəciklər adlanırlar. Bu da doğru idi. 7-ci sual. Dəniz sümüklü balıqlarının daxili osmos təzyiqi onu əhatə edən dəniz suyuna nisbətən aşağıdır. Hansı mülahizə dəniz sümüklü balıqlarında osmos tənzimləmələrini düzgün izah etmir? Demək, dəniz sümüklü balıqlarında deyir, daxili osmos bədən təzyiqi, yəni sudan mühitdəki təzyiqdən aşağıdır. Çünki duzlu suda yaşayır. Duzlu suyun təzyiqi balığın bədən təzyiqindən çoxdur. Balığı daima sıxır. Buna görə də duzlu su balıqları çoxlu su içmək məcburiyyətindədirlər. Onlar suyu osmosla itirir, diffuziya yolu ilə qəbul edirlər. Bu doğru fikirdir. Suyu itirirlər, amma duzu diffuziya yolu ilə, yəni qəbul edirlər qəlsəmələrindən bədən təzyiqini tarazlaşdırmaq üçün. Onlar dəniz suyunu içirlər. Bəli, duzlu su balıqları su içirlər. Qəlsəmə dedim burada, diffuziya yolu ilə qəbul edirlər bu duz, duğu sudan ki duzu. Qəlsəmələr vasitəsilə natrium xloridi fəal sürətdə mənimsəyirlər, bu şirin su balıqlarına aiddir. Ona görə yanlışımız elə C variantı olacaq. Şirin su balıqları mühitdən su içmirlər, amma çoxlu miqdarda sidik ifraz edirlər, itirdikləri duzu qəlsəmələr vasitəsilə mühitdən qəbul edir. Yenə bir hal müşahidə eləmişəm. Bəzən biz insanlarda səhv axtarmağa çox maraqlı oluruq. Məsələn, belə bir sualda tutaq ki, indi A variantında kiçik bir səhvə yol verdim diqqətsizlikdən. Sonra C variantında onu düzəldirəm. Dərhal kommentlərdə yazırlar ki, müəllimə diqqətli olun. Falan sualda səhv elədiniz. Yəni bu kimi şeylər nə bilim, mənə görə biraz uşaq hərəkətləri hesab eləyirəm də, mən zaten öz səhvimi bir saniyə sonra düzəldirəmsə, bunu vurgulamağın nə mənası var? Yəni demək istəyirsiniz ki, məndə səhv tutmusunuz. Əziz izləyicilərim, dediyim söz heç kimin xətrinə dəyməsin, amma mən də sizin kimi bir insanım. Səhv eləmək mənim də haqqımdır. Yəni bir saniyədən sonra öz diqqətsizliyi səhvimi özüm düzəldirəmsə, bunu kommentlərdə yazıb özünüzü məndə səhv tutmuş kimi bir sevinç hissi yaşamayın özünüzdə. 8-ci sual. Örtülü toxumlardan fərqli olaraq bütün çılpaq toxumlarda rast gəlinmir. Daha öncəki 8 və 9-cu sinif fənn olimpiadasında da düşmüşdü bu sual. Karp meyvədir, çılpaq toxumlardan yoxdur. 9-cu sual. Şimpanzedə gametogenez zamanı hüceyrənin DNT miqdarının dəyişməsi aşağıdakı qrafikdə göstərilib. Verilən qrafikə görə xromosom çarpazlaşması və homoloji xromosomların ayrılaraq qütblərə çəkilməsi hansı mərhələdə baş verir? Xromosom çarpazlaşması biz bilirik ki, meyoz 1-in profazasında baş verir. Ona görə birinci profaza haradasa, biz həmin hissəni götürəcəyik. Birinci profaza dediyimiz
2C'den 4C'ye kadar kalkan hissə deyil. Bu interfaz olacaq. DNT miqdarı 2C'den 4C'ye gəlibsə, bu interfazadır. Profazada da 4C olarak kalır elə. Yani interfazadan ayrılan bir hüceyrənin profazada sadece 4C xromatid sayını görəcəyik. Daha doğrusu xromosom 2'nin xromatidi 4C olarak görəcəyik. Yani bizde 4C'ye uygun gələn hissə 2'dir. Deməli 2 xromosom çarpazlaşması baş verən birinci profazadır. Və homoloji xromosomların qütblərə çəkilməsi, homoloji xromosomlar qütblərə çəkilibsə artıq xromosom sayı yarıya düşməlidir. Baxın 3 rəqəmi ilə verilmiş hissədə xromosomların sayı yarıya düşüb ki, bunun sayı azalmış olur. Ona görə 2 və 3 doğru variantımız olur, C variantı. 10-cu sual. Aşağıdakılardan hansı vazopressin hormonunun xüsusiyyətidir? Vazopressin hormonu bilirsiniz nədir? Biz susayan zaman güclü su istəyi yaranır bizdə, bunu vazopressin eləyir. Deməli, böyrəklərdən suyun geriyə sorulması da vazopressin hormonunun fəaliyyəti olacaq. 11-ci sual. A növ bakteriyanın iki zəncirli DNT molekulu 76 ses dərəcədə bir zəncirliyə çevrilir. B növ bakteriyada isə bu 78-də baş verir. Doğru mülahizəni seçin. Hər bir növ bakteriya DNT-sində nukleotidlərin sayı bərabərdir. Demək, A bakteriyası daha aşağı temperaturda parçalandı. B bakteriyası isə bundan 2 Selsiyədə yuxarı olsa, yuxarı, bir qədər yuxarı temperaturda parçalandı. DNT-nin parçalanması, parçalanma faizi var, sürəti var. 3 qat rabitələrin sayına qədər çox olarsa, onun parçalanma temperaturu bir o qədər yüksəkdir, amma parçalanma faizi daha zəifdir. Deməli, B növ bakteriyada 78-də parçalanıbsa, o zaman B-nin 3 hidrogen rabitəsinə malik olan nukleotidləri A-dan daha çoxdur ki, bir damcı da olsa bu ikisi arasında temperaturda fərq var idi. Məsələn, deyirəm ki, bir bakteriyada tutaq ki, DNT-sində 3 qat rabitələrinin sayı çox, 2 qat rabitələrinin sayı azdır. O zaman bunun ərimə faizi 3 qatı çoxdursa, ərimə faizi azdır. Çünki bədəninin daha az hissəsi ərimiş olacaq. Ərimə faizi ilə ərimə temperaturunu qarışdırmayaq. Ərimə temperaturu odur ki, daha yüksək temperaturda əridi. Yəni bunun məsələn belə bu B növü bakteriyasındakı kimi bunun temperaturu daha yüksəkdir. Daha yüksəyə qədər qızdırmaq lazımdır ki, bu parçalansın. Amma bunun bədəninin çox az bir hissəsi əriyir. Buna görə də deyirik ki, ərimə faizi azdır, ərimə temperaturu yüksəkdir. 12-ci sual. Mən çox vaxt getməsin deyə sadəcə düzgün variantları izah edirəm. Bitkidə ağızcıqların sayı və yerləşməsi aşağıdakı mühitdən asılı olaraq dəyişir. Aşağıdakı cədvəldə 5 müxtəlif bitki və onların yarpağında vahid sahəyə düşən ağızcıqların miqdarı verilmişdir. Birinci halda yarpağın üstü, ikinci halda yarpağın altı vazelinlə örtülür. Təcrübəyə əsasən bu bitkilərdə transpirasiya sürəti digərindən aşağı olanı istəyir bizdən. Demək, birinci təcrübədə dedi, yarpağın üstü örtülür. Yarpağın üstü örtülürsə, daha aşağı olanı istəyirəm birinci təcrübədə. Ağızcıqlarının sayı 16-dırsa, 32 dənə qapayıcı hüceyrəsi var. Və yaxud da qapayıcı hüceyrələri düzdür, tapmağa ehtiyac yoxdur, amma ümumiyyətlə deyirəm. Ağızcıq sayı 16-dır, 32-dir, 8-dir, 23-dür. Deməli, ağızcıqlarının sayı burada üst hissədə, məsələn, A-da çoxdur. C-də azdır. Bunun o zaman üstü yağlanarsa, bunun transpirasiya sürəti daha aşağı olacaq. Yəni, biri elə buradan C olacaq. Digərinə baxanda, ikinci təcrübədə, ikinci təcrübədə yarpağın üst epidermisində ağızcıq sayı verilib burada. Ay, yox, mən deyəsən yerini yanlış dedim. Birinci təcrübədə üstü yağlanıb. Bunun üst epidermisində ağızcıq sayı çoxdur, altta azdır. İkincidə isə 6 vazelinlə örtülüb. 6 vazelinlə örtülübsə, demək ki, üst hissəyə ehtiyacı olacaq. O zaman üstündə biri C olur, biri Y olur. Düz təxmin elədim sən. Birinci təcrübədə C olacaq. Üstü yağlanır, amma bunun altında ağızcıqların sayı çox idi B-də. Üstündə azdı, altında çoxdu.
C ve demek Y. Birinci təcrübədə C olacaq, ikinci təcrübədə də Y olacaq. Ağızlıqlarının miqdarına görə, məsələn, üstü yağlanıbsa, altında kifayət qədər ağızlıq olsun ki, transpirasiyanın sürəti aşağı düşməsin deyə. Demək, 13-cü sual. İkinci dərəcəli 1850 spermatosit və ikinci dərəcəli 985 oositdən uyğun olaraq neçə spermatozoid və oosit əmələ gələ bilər? Səhv eləmirəmsə, mən bu sualı hardasa görmüşəm. Olsun ki, timing testlərində görmüşəm bu sualı. İkinci dərəcəli spermatozoid bir də bölünərək, bir ikinci dərəcəli spermatozoid bir dəfə bölünərək iki dənə yeni hüceyrə əmələ gətirəcək. Ona görə 1850 dənədirsə, bunun hər biri ikiyə bölünəndə 3700 eləyir. Amma kişilərdə yəni hüceyrə sayının qamətlərlə uyğunluğunu görürük. Qadınlarda belə deyil. 985 oosit varsa, bundan elə 985 də oosit əmələ gələcək. Yəni bir hüceyrədən bir dənə qamət əmələ gəlir. Ona görə doğru variantımız B variantı olacaq. Yuxarıda verilmiş növlərlə bağlı hansı mülahizə doğrudur? Demək, 4 tane növ verilib burada. Birinci ve ikinci növlər çarpazlaşıb döllü nəsil verir. Birinci növ nə? İkinci növ. Bir cinsin iki növüdürlər bunlar. Bunlar çarpazlaşıb döllü nəsil verməzlər. Çünki bir cinsin iki tane növüdürlər. Birinci ve üçüncü növlər eyni xromosom sayına malikdirlər. Bir ilə üç eyni xromosom olmaz. Bunlar cinsdirlər. Eyni xromosom, yox bu iki ilə üç idi, üzr istəyirəm. İki ilə üç, hətta ayrı-ayrı cinslər, ayrı-ayrı növlərdirlərsə, döllü nəsil verməzlər. Birinci ilə üçüncü eyni xromosom sayına malikdir. Bunlar eyni cinslər, amma eyni növ olmadıqlarına görə xromosom sayına malik ola bilməzlər. Dəqiq söyləmək olmaz. Əslində, məsələn, necə deyirik? Paxlalların əksəriyyətində 22 xromosom var. Bunlarda xromosom sayı eyni də ola bilər. Burada, məsələn, şərtdə dəqiq söyləmək olar ifadəsi yazsaydı, məncə daha düzgün olardı. İkinci və dördüncü növlər eyni cins aiddir. Hə, bunlar pinus cinsinə aiddirlər. Pinus dediyimiz nə idi? Şam idi. Hər ikisi eyni cinsə aidlərsə, bir dənə 3 doğrudur buradan. Bu da olacaq B variantı. Yalnız 3 doğru idi. 15-ci sual. Bir dakika yığın. İnsanın qan qrupu tərkibində anti-A, anti-B antiteli olan qan zərdabının istifadəsində aqlutinasiya üsulu ilə müəyyən edilir. Əhəmiyyətlə bunu göstərir bizə ki, bu aqlutinasiya üsulu ilə müəyyən edilir. Aqlutinasiya reaksiyası bu, bir də mənfi reaksiyonu göstərib. Bizə müayinə olan insanın qan qrupu haqqında hansı nəticəyə gələ bilərik? Aqlutinasiya uğrayıb, yəni parçalanma verib, bir də parçalanma verməyib anlamında istəyir bizdən. Canınızdan uzaq olsun. Biraz boğazımla bağlı problem var deyə üzürlü hesab eləyəsiniz. Demək, müayinə olan insanın qan qrupu haqqında hansı nəticəyə gələ bilərsiniz? Demək, anti-A, anti-B antitelləri vurduqda parçalanma verdim. Antiteli B antiteli yoxdursa, heç bir reaksiya vermədi. Ümumiyyətlə, antiteli yoxdursa, heç bir reaksiya vermədi. Deməli, bu insanda A antiteline qarşı, buna görə məsələn çox da dəqiq müəyyən eləyə bilmərik, amma A antiteline qarşı aqlutinasiya görürəmsə, demək, aqlutinasiyasına antigen təsir edib bunun. A antiteli varsa, o zaman burada A antigeni var. A antiteline qarşı reaksiya veribsə, bu ikinci qan qrupuna malikdir. B-yə qarşı reaksiyası yoxdur. Antiteli olmayan qan qrupuna qarşı da reaksiyası yoxdur. Deməli, bu A qan qruplu insandır. Buna görə də doğru variantımız elə A variantı olacaq. 16-cı sual. Yuxarıdakı şəkildən nukleon turşusunun müəyyən bir hissəsinin sxemi verilmişdir. Bu nukleon turşusu üçün doğru hansı mülahizə doğrudur?
İlk öncə diqqətimi burada çəkir Urasil. Deməli, bu RNT-dir. DNT-nin bir zəncirini də yaza bilərdi, amma RNT-ni yazıb. Hansı mülahizəsi doğrudur istəyir bizdən? Karbohidratı ribozadır, bəli, RNT-dir. Transkripsiya nəticəsində sintez olunur. RNT, bəli, transkripsiyadan sintez olunurdu. Reduplikasiya qabiliyyətinə malikdir. Xeyr, reduplikasiya DNT üçün xasdır. Yəni, 1 və 2 doğrudur. Doğru variantımız olacaq C variantı. 17-ci sual. Eritrositlərin yerləşdirildiyi məhlulların qatılığını müəyyən edin. Demək, birinci eritrosit suyu özünə çəkir. İkinci eritrosit normal mühitdədir ki, həm çəkir, həm də verir. Üçüncü eritrosit isə suyu özündən verdiyinə görə parçalanır. Deməli, birinci eritrosit hipotonik mühitdədir. Yəni, mühitdə duz azdır deyə, ona görə bu suyu özünə çəkdi. Hipotonikdir. İkincisi izotonikdir. Bərabərdir. Suyu həm normal şəkildə alır, həm də verir. Üçüncüsü də hipertonik mühitdədir ki, su, demək, özündən su itirmiş olur. Ona görə də hipo, izo, bir də hipertonik doğru variantımız olacaq. D variantı. 18-ci sual. Bal arısının nəsil ağacına əsasən hansı rəqəmlər ilə işarə olunmuş fərdlər dəqiq ana arıdır? Demək, bal arısında biz bilirik ki, dişi fərdlər mayalanmadan əmələ gəlir və ana fərdlər, ana arılar, yumurta qoyurlar. Bax, birincisi elə buradan bir rəqəmi ilə göstərilən isə ana arıdır. Çünki erkək arı ilə cütləşib nəsil verib. 2 və 3 dəqiq ana arıdır deyə bilmərəm. Çünki bunların sonrakı nəsli yoxdur ki, biz onu izləyək. Amma 4 artıq digəri ilə çarpazlaşıb və beləliklə də bundan balalar əmələ gəlib. Ona görə dəqiq ana arıdır deyə biləcəyim 1 və 4. 5-ci fərd görürsüz, dəqiq ana arıdır deyə bilmirəm. Çünki bu erkək fərdlə çarpazlaşmayıb. 1 və 4 çarpazlaşma, yumurta qoyub çarpazlaşma veribsə, deməli 1 və 4 olacaq. Düzmü dedim? Düz dedim, böyük ihtimalla. 19-cu sual, sağlam insanda sidik cövhərinin ən çox olduğu strukturu göstərin. Sidik cövhəri çoxdursa, bu artıq süzülüb, suyu geriyə sorulub. O zaman sidik cövhərinin ən çox miqdarı, daha doğrusu süzülüb hələ. Qədər bənzər kapsulun içərisində sidik cövhərinin miqdarı daha çox olmuş olacaq. Çünki hələ bura süzülmüş olur. Qədər bənzər kapsulda bizdə ikinci rəqəmlə göstərilmişdir. Ona görə də doğru variantımız B variantı olacaq. 20-ci sual. Transkripsiya zamanı DNT-də mutasiya baş verərsə, 4-cü və 5-ci nukleotidlərin deleysiyası, yəni itməsi, 8-ci nukleotidin duplikasiyası, yəni ikiləşməsi, onda məlumat RNT-nin ardıcıllığı necə olacaq? Çox bəyəndiyim sualdır əslində. Demək, transkripsiyada 4 və 5-ci nukleotidlər itdi. O zaman 4-cü və 5-ci nukleotidləri itirmiş olur. Bir də zəncirə baxın, 3-dən 5 ardıcıllığındadır. Amma transkripsiyada 5-dən 3 ardıcıllığında düzülüb. Məsələn, adenin desəm, urasil olacaq. Çünki transkripsiyada biz RNT-ni sentez eləyirik. Adenin desə urasil, urasil, timin desə adenin, adenin. 4 və 5-ci nukleotidlər itib, yəni bax, bu ikisi itdi, deleysiya oldu. 5, 6, 7, 8. 8-ci nukleotidin isə duplikasiyası olub. Yəni timindən 2 dənə olub burada. O zaman 2 dənə də adenin burada olacaq. Yerdə qalan adenin, timin, guanin, sitozin qarşılığını, komplementar qarşılığını bilirsiniz və beləliklə də bunların qarşılığını yazsanız Y variantı olmuş olacaq. 21-ci sual. Örtülü toxumlu bitkilər angiospermi aşağıdakı hansı ifadə doğrudur? Örtülü toxumlu bitkilər parenxim hücrələr qrupu bəzən fotosintez edici funksiyada yerinə yetirir. Məsələn, sütun parenxim, çəpər parenxim biz səhv axtarırıq. Bu doğrudur. Çiçəkləri adətən həm dişicik, həm erkəkciyə malikdir. Yəni iki cinsli çiçəklər var. Bu da doğrudur. Yumurtacıq
çox yuvalıdır. Yumurtacıq olmaz bu, yumurtalıq olar. Ona görə yanlışımız elə C variantıdır. Yuxarıda verilmiş hadisələrin sinir tənzimi necədir? Ürəyin döyünməsi, itin quyruğunu sallaması, pişiyin yediyi sıçanı həzm etməsi, dovşanın yer kökünə tərəf qaçması, bayquşun göz bəbəyinin daralması. Avtonom bir de somatik sinir sistemine aid olanları seçməliyik. İnsanın ürəyinin döyünməsi bizdən asılı olmadan avtomatik icra olunur. Ona görə avtonom sinir sistemi ilə bir. İtin quyruğunu sallaması bu artıq somatikdir. Yəni somatikdə iki. Buranın qabağına işarə qoyaq. Pişiyin yediyi sıçanı həzm etməsi bu da yenə mədə şirə ifrazı avtonom sinir sistemi ilə idarə olunur. Bir, üç. Dovşanın yer kökünə tərəf qaçması özü istəyir də qaçır somatik. Bayquşun göz bəbəyinin daralması parasimpatiklər idi ki, bu da avtonom sinir sistemi idi. 5. 1, 3, 5 avtonom, 2, 4 somatik, elə A variantı düzgün olmuş olacaq. 23. sual. Aşağıda 4 müasir onurğalı heyvanın qan damar sistemi verilmişdir. Hansı xüsusiyyət bu qan damar sistemləri üçün səciyyəvidir? Hamısına ortak olan istəyir. Yəni bu verilənlərin içərisindən balıq, suda burada yaşayan, sürünən, quş, məməli hamının qan damar sistemi vardır. Venoz qanın eyni növ tənəffüs orqanında təmizlənməsi. Bunu deyə bilmərəm, çünki venoz qan məsələn balıqlarda, bu balıqdır, qəlsəməsində təmizlənir. Ürəkdən çıxan arteriya damarlarında eyni növ qanın daşınması. Suda burada yaşayan sürünənlərdə ürəkdən çıxanda arterial bir də qarışıq qan var. Balıqlarda venozdur, quş məməllərdə isə arterialdır. Böyük qan dövranda, kiçik qan dövranda venozdur. Deməli, eyni növ olmadı. Ürəkdən çıxarkən arterial və venoz qanların qarışması, bu da hamısı üçün ortaq deyil. Ürəkdə qovulan qanın tənəffüs orqanına daşınması. Hamısında qan tənəffüs orqanına gedir. Balıqda qəlsəmiyə gedir. Kiçik qan dövranında digərlərində isə ağciyərə gedir. Yəni kimin tənəffüs orqanı nədirsə, ürəkdən çıxan qan kiçik qan dövranında tənəffüs orqanına gedir. Balıqlarda isə bir qan dövranı var. Çıxan kimi tənəffüs orqanında təmizlənir, sonra bədənə vurulur. 24. sual. Yuxarıdakı kimyəvi reaksiyalar ağciyər. Hansı kimyəvi reaksiyalar ağciyər kapillyarında baş verir? Ağciyər kapillyarında baş verir demək, buradan seçəcəyimiz kimyəvi reaksiya. Məsələn, karbonat turşusunun əmələ gəlməsi ağciyər kapillyarlarında olmaz. Bu şəkildə deyir. Karbon qazının olması olar. Aha, məsələn, 3 olar. Oksihemoqlobinin, karboksihemoqlobinin yaranması. Məsələn, bu hemoqlobin oksigenlə birləşməsi 3-4 olar. Hemoqlobin ayrı, oksigen ayrı belə olmaz. Bir de 2 olar. 2-3-4. Bu da eləyəcək B variantı. Və sonuncu 25. sual. Aşağıdakı hansı qrafik əyrisi insanlarda qanın aorta, arteriya, arteriolar, kapilyar, vena, aşağı və yuxarı boş vena istiqamətində düzgün axınını göstərir? Demək, aortada qan təzyiqi çox yüksəkdir. Arteriyalar keçəndə biraz zəifləyir. Kapilyarlarda lap zəifləyir, amma venalarda bir qədər artır. Ona görə mən əvvəlcə yuxarıdan aşağıya doğru bir qrafik düşünməliyəm. Kapilyarlarda zəiflədi, çünki mübadilə prosesi getməli idi. Venalarda artıq artdı bir qədər. Ona görə də doğru variantımız olacaq B variantı. Belə əziz izləyicilər, bu izahın da sonuna gəldik. Növbəti izahlarda görüşmək ümidi ilə. Sağ olun.